Azərbaycan Psixoloqların Həmrəylik Forumunda növbəti günümüzdə xoş gördük sizə hər birinizi. Bugünkü bizim mövzumuz ailə psixologiyasına aiddir. Ailə psixologiyası çağdaş dövrdə rolu və perspektivləri barəsində. Bugün Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri Elnur Rüstəmov, psixolog Elnur Rüstəmov, eyni zamanda Elnur bəy, bir çox sahədə fəaliyyətlərini biz bilirik. Sadəcə titulların hamısını sadalamadıq, sadəcə bir titulunu sadaladıq. Eyni zamanda Narınc Mərkəzinin direktoruydu. Vaxtilə bu mövzuda mən yadımda təqdim edəndə dedi ki, mən sadəcə direktoram, oranın rəhbəri Narınc xanımdır. Yəqin ki, çox yaxşı bilirsiniz. Narınc inkişaf mərkəzlərinin, psixoloji mərkəzlərinin sayında bu yaxınlarda Salyanda da yeni filial açıldı. Ona görə təbrik edirik eyni zamanda bu inkişafla da. Ayrıca Elnur bəyin təşəbbüsü ilə, Elnur bəyin dəstəyi ilə bir neçə dərsliklər Azərbaycanla tərcümə olundu psixoloq üzrə. Eyni zamanda Kuchnasın psixoloji konsultasiya giriş haqqında kitabı artıq dərslik olaraq bir çox psixoloqların işinə yarayır. Yəni bugün hətta seminarlara, təlimlərə qoşula bilməyən insanlar bu kitabdan, bu dərsliklərdən faydalanırlar və arzu edirəm ki, növbəti dərsliklərdə indi ərsəyə gəlsin, növbəti qarşımıza gələn illərdən. İndi isə istəyirəm sözü verim artıq Elnur bəyə, seminarımıza başlayaq. Sağ olun. Sağ olun Kenan müəllim, təşəkkür edirəm. Bir daha bugün şənbə günüdür. Yenə də görürəm ki, iştirakçılar zaman ayırıb iştirak edirlər. Bu özü də psixologiya olan marağı göstərir, psixologiya olan diqqəti göstərir. Və bu cür forumların təşkili də çox təqdirə layiqdir, çox məqsədə uyğun bir şeydir. Çünki bugün həyatın bütün sahələrində inkişaf var, dinamika var, təhsilin özü fasiləsiz bir mərhələyə keçib. Yəni bir insan 60 yaşında da öyrənmək məcburiyyətindədir, 70 yaşında da öyrənmək məcburiyyətindədir. Bugün biz 50 yaşlı insanın yeni bir peşənin öyrəndiyinin şahidi oluruq. Yəni deyək ki, həyatının 30 ilini başqa sahədə çalışır, 30 ildən sonra yeni bir sahə öyrənir və o istiqamətdə fəaliyyət göstərir. Yəni bugünün reallığı tamamilə ayrıdır, fərqlidir. Eləcə də psixologiya ilə bağlı da reallıqlar fərqlidir. Yəni bugün biz görürük ki, salam, salam, narcan. Təlimdir. Bilirəm. Salam, xoş gördünüz. Xoş gördük, xoş gördük. Həmişə canlı yayın bir Hər kəs salamlayıram. Mən də çəkirəm, paparazzi deyilirdim. Çox sağ olun, minnətdaram. Çox maraqlıdır. Yaxşı. Gözəl kommentlər yazdılar. Hər kəs salamlayıram. İştirakçılarımız. İştirakçılarımızı salamlayıram. Çox sağ olun. Rahat eləməmsin. Mən də bütün... Çay istəyirsiniz, çay, kofi, nə istəyirsiniz? Qulluq edin. Çay içəcəm biraz da. Gətirəm o zaman. Aldı, çox sağ olun. Minnətdarım, sağ olasın diqqətiniz. Demək ki, bugün sırf psixologiya ilə bağlı, psixoterapiya ilə bağlı, hardasa 700 dənə metodikanın olduğunu qeyd edirlər. Harca bir 3-4 il bundan əvvəl 600 idi. Yəqin indi biraz da artacaq. Plus psixologiyanın texnologiyaya inteqrasiya olunduğunun biz şahidi oluruq və bir çox texnoloji aparatlar artıq psixoloji diagnostikada istər psixoloji korreksiya işində aktiv tətbiq olunur. Və bu da heç kimə sirr deyil, istər neurofeedback olsun, istər TBC və digər texnoloji vasitələr bugün biz görürük ki, istər özəl müəssisələrdə, istər dövlət müəssisələrində uğurla tətbiq olunur. Və bu onu göstərir ki, yaxın gələcəkdə bu proseslər inkişaf edəcək və əgər belə deyək də psixologiya sığortaya daxil olandan sonra mən düşünürəm ki, sırf psixoloqların da bu sahədə işləri
daha da artacak. Belə olan məqamda psixoloqların hər gün öz üzərlərində işləməyi bu bir zərurətdir və heç kim də bundan kənara qala bilməz. Və bu məqsədlə də mən bu cür forumların da fəaliyyətini çox müsbət dəyərləndirirəm və arzu edirəm ki, belə tədbirlər davamlı olsun. Bayaq Kənan müəllim qeyd elədi, Kaçonansın kitabının tərcüməsi, eləcə də təhsildə psixoloji xidmətin təşkili ilə bağlı və bir çox belə deyək də, kitablar, metodik vəsaitlər hazırlanıb və inanın ki, burada bizim əsas amacımız psixologiyanın daha çox yayılmasıdır, daha çox inkişaf eləməsidir. Hər kəs əlindən gələni etsə, düşünürəm ki, bundan qazanan psixologiya olacaq. Bugün bizdə mövzu çağdaş dövrdə ailə psixologiyası, perspektivlər. Ümumiyyətlə, ailə psixologiyası yarandı keçən əsrdə. Keçən əsrdə 40-50-ci illərdə yaranmağa başladı və bunun yaranmağının özünün bir, belə deyək, əsası var idi, yəni səbəbi oldu, ailə psixologiyası yarandı. Onun yaranma səbəbi də ondan ibarət idi ki, keçən əsrin 40-cı illərində bilirsiniz, 2-ci Dünya müharibəsi oldu və 2-ci Dünya müharibəsindən sonra müharibədən qayıdan hərbi qulluqçular ailələrdə problem yaşayırdılar, ailəyə adaptasiyada problem yaşayırdılar. Nəticədə ailə daxili zorakılıq, konfliktlər, boşanmalar artmağa başladı. Yəni, mən konkret Amerika cəmiyyətindən danışıram və o vaxtı belə bir məsələ ortaya çıxdı ki, ailə daxili zorakılıqların qarşısını almaq üçün, ailələrdə boşanmaların sayını azaltmaq üçün hansı preventiv tədbirlər görmək lazımdır. Və bir çox sahalarda o vaxtı tədqiqatlar aparıldı və İlkin mərhələdə məsələ belə qoyuldu ki, müraciət edən ailələrə, yəni söhbət məhkəməyə müraciət edən ailələrdən gedir. Orada onlara psixoloji dəstək göstərilsin. Əgər ailədə, belə deyək də, kiçik bir problem varsa, geştalt psixologiyada indi və burada prinsipini tətbiq edərək bu ailələri bir yerə gətirmək və ailə həyatını davam etdirmək üçün sonrakı mərhələdə hansı işləri görmək lazımdır, onu müəyyənləşdirmək. Çox sağ olun. İkinci mərhələdə isə bunlar məsələyə kompleks yanaşma ortaya çıxdı. Şübhəsiz ailələrin iş prosesində sonrakı mərhələlərdə bir çox məqamlar ortaya çıxdı. Şübhəsiz, yəni burada hər bir ailənin qarşılıqlı əlaqə stereotiplərini öyrəndilər. Hər bir ailənin tarixini öyrəndilər, hər bir ailənin mifi, yəni bunlar fərdi bir şeylərdir. Bunu ailə psixologiyasında parametrlər də deyirlər. Və bu parametrləri öyrənərkən ailə psixoloqları bir çox məqamlarla rastlaşdılar. Tutaq ki, gördülər ki, bir ailədir, ata, ana, iki uşaq. Ata, ana arasında konflikt var, ancaq ailə boşanmır. Və bunlar boşanma ilə bağlı heç bir müraciət eləmirlər. Və araşdırma nəticəsində ortaya çıxdı ki, atanın bir övladla münasibəti yaxşıdır, ananın o bir övladına, buna çarpaz münasibət də deyirlər. Sadəcə bizdə burada indi təlim prosesində bizim o texnoloji imkanları yoxdur deyə mən onu tam izah etmək sırf şəkillərindən biraz çətindir. Yəni, bir ailədir, atadır, anadır, iki övlad var. Deyək ki, bir qızdır, bir oğlandır. Ata qızı ilə münasibəti yaxşıdır, anan da oğlu ilə münasibəti yaxşıdır. Və bu çarpaz münasibət o ailənin dağılmamasına və illərlə yürüməsinə gətirib çıxarır. Başqa bir ailədə görürlər ki, misal üçün, tamam ayrı bir problem var. Ancaq bu ailə bu da dayanıqlıdır.
və bu ailədə boşanmır. Və yaxud bunun əksi olaraq görürlər ki, misal üçün, ailədə kiçik bir problem var, ancaq o ailə boşanmağa gedir. Və bunun kimi digər orada məqamlar ortaya çıxdı. Və bunlar hamısı təhlil olunandan sonra bu proses hələ indinin özündə də davam edir. Ailə ilə bağlı çox maraqlı məqamlar ortaya çıxdı. Və mən bir şey də nəzərinizə çatdırmaq istəyirəm ki, var ailə psixologiyası, bir də var ailə terapiyası. Bunlar fərqli şeylərdir. Ailə terapiyası gedir, sistem ailə terapiyası. Sistem ailə terapiyası da burada əsas hədəf ailəni bir sistem kimi götürməkdir. Və burada ailə terapiyası daha çox kibernetika ilə bağlı idi. Və deyir, kibernetika inkişaf etdikcə, sistem ailə terapiyası da inkişaf etməyə başladı. Və ilk məqamda adama belə bir sual çıxır ortaya ki, kibernetika ilə ailə terapiyasının, ailə psixologiyasının nə əlaqəsi var, hansı bir bağlılığı var. Əslində, ilk baxışda belə görünsə də, mahiyyətinə baxanda bunlar çox bağlı bir məqamlardır. Hər bir ailə özü bir sistemdir və sistemi təşkil edən komponentlər var. Və bu komponentlərin birində yaranan problem bütün ailə sisteminə öz təsirini göstərir. Yəni, tutaq ki, ailədə bir belə deyək də, səhətində problemi olan uşaq varsa, o ailənin düzənini dəyişir. Heç kimə sirr deyil ki, tutaq ki, ailədə orada uşaq var, uşaq 3 yaşında bizim el dilindən desək, sudurqa keçirib. O ata, o ana o uşağı əsəbləşdirərmi? Xeyr, əsəbləşdirməyəcək. O ata, o ana o uşağı qoruyacaqmı? Əlbəttə qoruyacaq. Yəni, həm stresdən qoruyacaq, həm soyuqdan qoruyacaq, həm nə bilim, digər şeylərdən qoruyacaq. Yaxşı sual olunur, o uşaq böyüyəndən sonra ərköyün olma ehtimalı nə qədərdir? Əlbəttə çoxdur. Və sabah o uşaq cəmiyyətə adaptasiya olmaqda çətinlik yaşayacaq, əlbəttə yaşayacaq. Yəni, sistemdə kiçik bir dəyişiklik nəyə gətirib? Bütünlüklə ailə sisteminin dəyişməsinə, heç uzağa gedməyək. Tutaq ki, ailədir, atadır, anadır, uşaqdır, iki uşaq var. Deyək ki, atanın ürək damar sistemində problemi ortaya çıxır. Evdə bütün ailə sistemi dəyişir, dəyişir. Televizorun səsini hündürdən verə bilərsiniz, xeyr verə bilməzsiniz, çünki onun ürəyində problem var. Və yaxud onun diabetdən əziyyət çəkirsə, evdə yemək rasyonu dəyişir, dəyişir, niyə dəyişmir? Yəni, kiçik bir detal biz görürük, bütöv ailə sisteminə öz təsirini göstərir. Və ona görə də ailələrlə iş prosesində ailə psixoloqu mütləq şəkildə ailə sisteminə diqqət eləməlidir. Tutaq ki, problem nədən sonra yarandı, hansı məqamda o yarandı. Deyək ki, uşaq dünyaya gəlir. Uşaq dünyaya gələndən sonra bunların problemi ortaya çıxıb. Niyə? Çünki uşağın dünyaya gəlməsi ilə ailədə yeni bir davranış modeli yaranır. Ailədə yeni bir ünsiyyət modeli yaranır. Onlar dünən iki nəfərdilərsə, bugün bir uşaq dünyaya gəldi. İndi məsələ çıxır, nə uşağa baxmaq məsələsi. Kim baxacaq uşağa? Şübhəsiz, ana baxacaq. Ana əgər uşağa baxırsa, bu uşaq, yəni, belə deyək də, indi hamiləlik var, hamiləlikdən sonraki mərhələ var və bu uşağın baxımı var, bu ananın, belə deyək, sinir sisteminə təsir göstərir, göstərir. Ana təcrübəsizdir, təcrübəsizdir. Atanın, belə deyək də, indi həyat yoldaşı buna tam anlayış göstərə bilir. Eləsi var göstərir, eləsi var göstərmir. Və göstərmədiyi təqdirdə nə ortaya çıxır? Problem ortaya çıxır. Yaxşı, anaya kömək lazımdır, yaxşı kömək lazımdır. Kim kömək edəcək? Azərbaycan reallığında daha çox qızın anası köməkdir. Düzdür mü? İndi az bir qismdə oğlanın anası da. İndi belə reallıqdan çıxış eləsi. Bu özü də ailə sistemində yeni bir davranışın yaranmasını gətirib çıxarır, çıxarır. Bütövlükdə ailə sisteminə təsir göstərir, göstərir. Bütün bunlar ailədəki mühitə, ailədəki tərəflər arasında davranışa, ailədə tərəflər arasında ünsiyyətə öz təsirini göstərir. Ona görə də ailə psixoloqu
bununla bağlı sistematik olarak iş aparmalıdır. Bəli, ailə psixoloqu ailələrlə görüş prosesində mütləq şəkildə ailənin genoqramını çıxarmalıdır, genoqramını hazırlamalıdır və genoqramı hər bir ailə psixoloqu hazırlamağı da bacarmalıdır. Genoqram ailənin belə deyək də şəcərəsi orada öz əksini tapır. Söhbət hər iki tərəfdən gedir və orada baş verən proseslər o genoqramda öz əksini tapır və ailə psixoloqu genoqram üzərindən yola çıxır. Və burada bəli, ailə psixologiyasında qeyd olunur ki, ailədə davranış modeli bir nəsildən o biri nəsilə ötürülə bilir. Tutaq ki, ailədə əgər boşanma varsa, orada böyüyən uşaq zaman keçdikcə indi özü ailə qurur, orada boşanma ehtimalı var. Yəni, o ailə risk qrupuna daxildir. Söhbət ondan gedmir ki, onun ata-anası boşanıb, bu da ailə qursa boşanacaq. Yox, belə bir söhbət yoxdur. Sadəcə risk qrupuna daxildir. Mən indi boşanmanı bir kənara qoyuram, başqa bir misal gətirim, onda sizə daha aydın olacaq. Deyək ki, atadır, anadır, orada övladlar böyüyür, qız uşağı böyüyür, oğlan uşağı böyüyür, boşanma yoxdur. Ata zərərli vərdişdən əziyyət çəkir. Deyək ki, alkoqoldan əziyyət çəkir, alkoqalizmdə. Ailə psixoloqları qeyd edirlər ki, zaman keçdikcə qız uşaq ailə quranda alkoqaldan istifadə edən oğlan uşağı ilə ailə qurmağa meyilli olacaq. Və çox qəribə bir paradoksdur. Və görürlər ki, doğrudan da onlar belə insandan ailə qururlar. Və çox vaxtı da onlarda ana hədəf nədən ibarətdir? Şübhəsiz ki, onlar atalarını çox istəyirlər. Mənim anam onu tərk edə bilmədi, mən tərk edəcəm. Mənim anam atamla bacarmadı, mən həyat yoldaşımla bacaracaqam. Şübhəsiz bacara bilməyəcək. Ancaq nəticədə düşür o sistemin içinə. Və yaxud alkoqol olmasın, siqaret olsun, bunun kimi digər şeylər olsun. Ümumiyyətlə, yəni indi nəzərə almaq lazımdır ki, artıq bir 70 ildən çox da ailə psixologiyasının tarixi var və kifayət qədər bundan bağlı tədqiqatlar aparıblar, kifayət qədər bundan bağlı vakalar var və burada o qədər maraqlı nüanslar ortaya çıxır ki, və bəzən insan özü də, yəni mütəxəssis özü də ilişib qalır ki, Allahım nələr baş verir və bizim bunlardan niyə biz bunun fərqində olmamışıq? Və bunları mən nə üçün deyirəm? Yəni, bugünkü reallıqda mən düşünürəm ki, ailə psixologiyası ilə bağlı, ailələr o psixoloji dəstəyin göstərməsi ilə bağlı həm mariflənmə işi aparmaq lazımdır, həm profilaktik işlər aparmaq lazımdır və eyni zamanda gərəkirsə o ailələrə psixoloji dəstək göstərilməlidir. Şübhəsiz ki, bu özü birinci növbədə əl çatan olmalıdır. Bizim bu istiqamətdə yetəri qədər mütəxəssisimiz olmalıdır. Hərçənd ki, gəlin etiraf edək ki, bizim o qədər də mütəxəssisimiz yoxdur. Və o kadr potensialı hazırlanacaq. Sizə bir şad xəbər də verim. 2022, yəni gələn il inşallah yanvar ayında bizim ailə psixologiyası ilə bağlı böyük bir təlim proqramı biz həyata keçirəcəyik. Biz deyəndə biz onu Türkiyənin nüfuzlu universiteti ilə bir yerdə həyata keçirəcəyik. İndi ilkin hazırlıq mərhələsi gedir. Böyük bir proqramdır və orada ailə psixologiyası A-dan Z-yə qədər öz əksini tapacaqdır. Deyəm, bu da zərurətdən yarandı və mən bu yaxınlarda bundan bağlı Türkiyədə danışıqlarda da olduğum görüşmələrdə məqsəd də nədən ibarətdir? Kadrlar yetişsin, kadrlar inkişaf eləsin və kadrlar bu cəmiyyətdə, bu ailələrə kömək olsunlar. Yəni, bu xidmət alçatan olmalıdır və maddi durumu zəif olan ailələr bundan ödənişsiz faydalana bilməlidirlər və bunun üçün də belə deyək, əlaqədar dövlət qurumlarının nəzdində psixoloji kabinetlərdə psixoloqlar fəaliyyət göstərməlidir
ve bunu hayata geçirmelidirler. Yani bundan alakadar qurumlar da şübhəsiz ki, yani burada biz ailə qadın uşaq problemleri üzrə dövlət komitəsi var. Bundan bağlı Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin nəzdində fəaliyyət göstərən Sosial Xidmətlər Agentliyi var. Təhsil Nazirliyi var. Səhiyyə Nazirliyi var. Və s. yəni qurumlar əlaqəli şəkildə bu həyata keçirilsə çox yaxşı olar. Mən bunu nə üçün deyirəm? Psixoloji yardım haqqında qanunda da ödənişsiz psixoloji yardımın göstərilməsi ilə bağlı maddə var. Açıb baxa bilərsiniz. Orada bunlar aydın şəkildə göstərilib. İkinci bir məsələ bizim bununla bağlı metodik vəsaitlərin olmasıdır. Yəni hər bir psixoloqun əlində bir alat olmalıdır. Şübhəsiz ki, ailələrinin işləmək üçün bunun metodik vəsaiti olmalıdır. Müdaxilə proqramı olmalıdır. Yenə də burada məsələ çıxır. Həm ədəbiyyatların tərcümə olunması, həm onların tədris edilməsi. Yəni bu proses davamlı bir şəkildə həyata keçirilməlidir. Və eyni zamanda bugün boşanmalarla bağlı vəziyyət bir o qədər də ürək açan deyil. Ailə daxili konfliktlərlə bağlı məqamlar ürək açan deyil. Biz nə qədər də desək yoxdur, ancaq reallıqda biz zorakılıq hallarını görürük, şiddət hallarını görürük. Bundan əziyyət çəkən insanları görürük, uşaqları görürük, intihar halları baş verir. Hər nə qədər belə deyək də olmasa da görünən bu ki, bu cür hallar baş verir. Və burada misal üçün biz ailə psixologiyası ilə bağlı danışdıq. Misal üçün hər bir ailədə qarşılıqlı əlaqə stereotipləri var. Biz parametrlərdən danışırdıq. Qarşılıqlı əlaqə stereotipləri nədən ibarətdir? Əgər bir ailə bir il bir yerdə yaşayırsa, ailədə olan tərəflər bir-birini həm verbal, həm qeyri-verbal da anlayırlar, bir-birini başa düşürlər. Və uzun müddətli ailədirsə, onlar daha dərindən bir-birini başa düşürlər. Deyək ki, siz evdə qapının döyülməyindən bilirsiniz ki, gələn atadır, qardaşdır, bacıdır, anadır. Hətta o qapının döyülmə formasından belə bilirsiniz ki, o acdır, əsəbidir, yoxsa əhvalı yaxşıdır. Bütün bunlar nədir? Qarşılıqlı əlaqə stereotipləridir. Yəni, ailədəki artıq belə deyək də tərəflərin belə deyək, münasibəti bu formada tənzimlənə bilir və yaxud siz evdə sizi çağırmaqdan bilirsiniz ki, həyat yoldaşınız ciddi bir söz deyəcək, yoxsa yaxşı bir söz deyəcək. Ata sizə ciddi bir söz deyəcək, yoxsa səni çağırıb ki, sadəcə səninlə söhbət eləsin və hansısa bir ünsiyyəti qursun. Yəni, bunlar bir-biri ilə əlaqəli bir prosesdir, bir-biri ilə əlaqəli bir məqamlardır və yaxud tutaq ki, orada ailə mifi var, ailə tarixi var, ailə hüquqları var. Yəni, deyək ki, ailə qaydaları var. Tutaq ki, bir ailəni götürün. Atadır, anadır, bacıdır, qardaşdır və yaxud iki bacıdır və yaxud iki qardaşdır. Ata işləyir, ana evdədir və yaxud anada işləyir. Ancaq biz görürük ki, ata qazanır nə edir? Evə gətirir. Ana nə edir? Evin xərclərini müəyyənləşdirir. Yəni, evdə nələrsə almaq lazımdır, nələrsə almaq lazım deyil. Ümumiyyətlə, normalda həm Azərbaycanda, həm də xaricdə bu cür şeyləri ailədə daha çox
kimi yaxşı bilir? Şübhəsiz ki, evin xanımı. Yəni, evdə çörək var, yoxdur, nə bilim, kartof var, yoxdur. Bunu daha yaxşı və daha doğru bilən kimdir? Şübhəsiz ki, anadır. Və bu prosesdə də aktiv rolu kim oynayır? Analar oynayır. Və dolayısıyla o maliyyə tərəfini kim tənzimləyir? Şübhəsiz ki, ana tənzimləyir. Bəşəriyyət yarananda da bu belə olur. Yəni, biz ibtidai icma quruluşuna da baxsaq, o yığıcılıq dövründə də kişilər gedib yığıb gətirirdilər, qadınlar isə onlardan bir şeylər hazırlayıb uşaqlara verirdilər. Sonradan artıq belə deyək, formasiyalar dəyişdi, ancaq mahiyyət dəyişməyib. Bugün də ata qazanır, evə gətirir, lazım olan da anaya deyir ki, mənə oradan biraz maddi yardım elə, maaşımı alıb qaytaracağım. Hərçənd göz qazancıdır, ancaq ki, qayda var. Bu yazılmayan qaydadır, yazılan qayda deyil. Bunun kimi digər məqamlar da var ki, bu ailədə belə deyək də, qarşılıqlı münasibətlərin müəyyənləşdirilməsində çox vacib rol oynayır. Ümumiyyətlə, ailə psixologiyasında bu inkişaf mərhələləri ilə də bağlı orada qeyd olunur. Monada var, diada var, triada var. Monada tək bir mərhələdir. Hər bir insan, tutaq ki, mən 20-25 yaşında ailə qururam. Ailə qurana qədər hər bir insan hansısa bir ailənin içində formalaşır, böyüyür. Şübhəsiz ki, o gördüyü, o davranışı, o gördüyü bir ünsiyyəti nedir? Qurduğu ailəyə də yansıtmağa çalışır. Birləşmə mərhələsi diada adlanır. Tutaq ki, belə deyək də, oğlanla qız tanış oldular, sonra qərara gəldilər ki, gedib ailə qursunlar, ailə qururlar və bir evdə yaşayırlar. Qız görüb ki, evdə yeməyi mətbəxtdə yeyirlər, oğlan görüb ki, qonaq otağında bunu yeyirlər. Nə olur? Bunlar arasında bəzən mübahisə düşür. Biri deyir, qonaq otağına gedək, biri deyir, mətbəxə gedək. Niyə? Hər kəs öz gördüyünü irəli sürməyə çalışır. Birinin evində deyək ki, qonaq otağının qapısı həmişə açıq qalıb, o birinin evində bağlı qalıb. Biri açır, o biri qaçıb bağlayır. Biri açır, o biri qaçıb bağlayır. İndi vay o gündən ki, bunlar iki nəfər yox, böyük bir ailədə olsunlar. Yəni, qaynana, qaynata, qız da gəlin gedib və bu qızın evində gördüyü bir cür yanaşma vardı. Orada çörəyi qoyurdular soyuducunun üstünə, bunlar da isə qoyurlar başqa bir tərəfə. Biri ora daşıyır, biri oradan daşıyır, bu tərəfə qoyur. Niyə? Bunun gördüyü başqa bir şeydir, o birinin gördüyü başqa bir şeydir. Bunun üstündə mübahisə yaranır, əlbəttə yaranır. Bunun üstündə problem yaranır, əlbəttə yaranır. Kiçik şeydir, bəsit bir şeydir, ancaq bəzən gətirib böyük bir problemlərə də yol açır. Yox, ümumiyyətlə bizi götürəndə Azərbaycan reallığında ailələrdə problemlərin böyük bir qismi kiçik şeylərdən yaranır. Belə bir məşhur deyim var. Kiçik-kiçik şeylər ailə qurar, ailə də dağılar. Bunlar kiçikdən yaranıb böyüyə doğru gedir. Heç bir ailədə birdən-birə böyük problem olmur. Heç bir ailədə belə bir şey yoxdur. O problem kiçik-kiçik yığılır, yığılır və nəticədə gətirib böyük problemlərə çıxarır. Və orada da, misal üçün, biz görürük ki, boşanma mərhələsində müraciət edirlər və yaxud şiddət var, bununla bağlı müraciət edirlər. Bunun kimi digər məqamlarda müraciət edirlər və biz bəzən onun kökünü görürük ki, bunlar nişanlılıq dönəmində bunların konflikti çıxıb. Sadəcə o asta-asta gəlib 10 ildən sonra bu mərhələyə çıxıb. Nişanlı dönəmində orada bir söz deyiblər, o söz yaddan çıxmayıb, indiyə qədər davam edir və ən sonda nə ilə bitib? Böyük bir skandalla bitib. Çünki yenə də deyirəm, heç bir problem lapdan yaranmır, birdən yaranmır. Bu zaman-zaman baş verir. Və bunun kimi
diğer məqamlar var. Misallar çoxdur. Mən çalışıram ki, daha çox məişətdə rast gəldiyimiz misallardan çəkək. Daha asanlı deyirəm ki, biraz başa düşülən olsun. Ancaq ki, bundan bağlı qeyd etdiyim kimi, yəni kitablar var. İstər Virginia Satir, istər Salvador Minuki, sonra Ruslardan Varganın yaxşı kitabları var. Sonra başqa kimlər var? Məndə ailə psixologiyasına bağlı burada kitabxanamda kitablar çoxdur. Ancaq ki, onu da deyim ki, internet resursları da çoxdur. Kob.ru var, Rusça kitablar orada, ailə psixologiyasıyla bağlı kifayət qədər pulsuz kitablar var. Türk saytlarında da bundan bağlı kitablar var. Özdə onlar hamısı pulsuzdur. Sadəcə burada istək lazımdır, burada həvəs lazımdır ki, bu kitabları götürüb oxuyasın. Bəhanə gətirmək lazım deyil, o kitabları almaq olmur, o kitabları əldə etmək olmur. Hamısı internet resurslarında var. İndi kimin de ne bileyim isteyeceyse o könüllü bir şeydi, onu alabilir. Ben de o kitabxanada bundan bağlı bu kitablar hamısı, ekseri hamısı demek olar ki psixologiya, ailə psixologiyasıyla incelmemişsiniz, bu təlimdə iştirak eləmişsiniz. Mən də bunu başqa formada demirəm. Bugün şənbə günüdür, bütün istirahatımı da təxirə salmışam ki, sizlə görüşə gəlim. Bunu düzgün başa düşün, başqa bir anlamda demirəm. Mən tanıyanlar bilir ki, şənbə bazar mən çalışıram ki, dincəlim və yaxud harasa çıxım. Bu şənbə bazar, mən Kənan müəllimə görə oturası oldum. Heç bir yerə getmədim. Belə, suallar varsa verə bilərsiniz. Ənil bəy, təşəkkür edirəm. Doğrudan da biz sizi işlərdən ayırmaq üçün bir dənə şənbə günümüz qalmışdı. Ona görə su istifadə elədik bu gündən istifadə eləmək üçün. Bir dənə yeganə şansımız idi. İndi mən istəyirəm... Bugün Narınç xanım mənə deyir ki, sən belə deyirdin axı, nə yaxşı sən şənbə günü razılaşmışsan təlimə. Deyirəm, saf adamam, nə bilim, dedim, razılaşdım. Yox, ya, amma təbii ki, faydalı məqamlara toxundu. Səssizində ədəbiyyatla bağlı kitablara da vacibdir. Bu forumda iştirak edənlər də, üstəlik forumdan sonraki də bu video qalacaq. Digər insanlar da faydalana biləcək. İstiqamət göstərdi gənclərə ana şahsı. Bu vacibdir məncə. Ona görə necə deyirlər, halal əməyinizə. Eyni zamanda mən istəyirəm sual verim iştirakçılara ki, sual var. Vüsal bəyindi mikrofonunu açaq. Çalışaq bu dəfə belirləyək. Buyurun, Vüsal Bey. Axşamınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirəm söz verdiyiniz üçün. Elnur bəy, yəqin ki, bizim hər birimiz bu tendensiya ilə tanış olmuşuq və üzləşmişik. Bu cəmiyyətdə çox böyük bir rezonans doğurmuşdur. Baxmayaraq ki, kivlərə çıxmamışdır. Ancaq ictimaiyyət tərəfindən bu çox qınaqla qınanıldı. Məsələ nədir? Məsələ hansı ki, həm burada ailə təməlinə gedir, həmsində ümumiyyətlə ailənin cəmiyyətdə bax, bu boşluqların baş verməsinə görə əhali tərəfindən, xalq tərəfindən qınanılması. Söhbət nədir? Hansı ki, bizim vətən müharibəsindən sonraki dövrdə şəhid ailələrimizin ən çox da şəhid ailələrində baş verən ailə münasibətlərinin dağılması. Yəni, iki uşaq olan ana və yaxud da bir uşaq olan ana, qaynana, qaynata yanında yaşayan gəlin və yaxud da təhlükdə yaşayan gəlin öz uşağını götürüb, hətta
həyat yoldaşının belə qırxı çıxmamış ata evinə getməsi. Bax, xahiş edirəm, buna münasibət bildirəz. Çünki bir çox hallarda biz belə şeylərə rastlaşırıq və bunun yəqin ki, boşluğun olması və yaxud da ki, digər bir amillər ola bilər, mənə elə gəlir. Təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm. Bilirsiniz, sanırım, bu biraz həssas, fərqli bir mövzudur. Hər kəs öz gördüklərindən, öz eşitdiklərindən bu həyata öz münasibətini bildirir. Sizin qeyd etdiyiniz məqamla bağlı bir şey qeyd edim ki, deyək ki, bir müəllim pis ola bilər. Ancaq müəllim adı müqəddəsdir. Bir ana pis ola bilər. Görürsən ki, uşağını da atır, baxmır, çıxıb gedir. Və yaxud bir ata pis ola bilər, ailəsinə qarşı, uşağına qarşı pisdir. Ancaq ana adı müqəddəsdir. Ata adı müqəddəsdir. Yəni, adın özü böyük bir addır. Sizin qeyd etdiyiniz şəhid adı böyük bir addır. Yəni, burada o ailəsində hansı problemlər yaşanır, hansı problemlər baş verir, hansı səbəbə görə baş verir, mən orada konkret münasibət bildirə bilməyəcəm. 44 günlük vətən müharibəsi başlananda bizdə təşəbbüs qrupu yarandı, həm institutda, həm də narınc mərkəzlərində. Bugünün özünə qədər də biz şəhidlərə, qazilərə, o psixoloji və onun bir qismi mətbuatda öz əksini tapmır. Vətəndaş ki, mən dəstək göstərməyə biz onu edirik. Ancaq orada baş verən proseslər, bəli, orada misal üçün elə ailələr vardı ki, onların rəsmi nigahı yoxdur. Onu da nəzərə almalı. Sonra orada digər məsələlər vardı. Yəni, bir çox proseslər var ki, biz onlarla indi biz bu psixoloji işdir, içdən tanışıdır. Belə məqamlar var ki, orada münasibət bildirmək çətindir. Bütövlükdə götürəndə, əlbəttə, bugün biz bunu həmişə deyirik. Mən hər zaman bunu deyirəm ki, bugün Azərbaycan ailəsi ənənə ilə müasirliyin poligonuna çevrilib. Yəni, biri deyir, müasir olmaq lazımdır, biri deyir, bizim ənənələr var. Yəni, bunun üzərində çox böyük bir problemlər yaşanır. Gəlin, normalda necə baş verir? Tutaq ki, Azərbaycanda ailələrdə müasirlik də var, ənənə də var. Müasirliyə daha çox kim tez ayaq saxlayır? Şübhəsiz ki, xanımlar. Ənənəyə daha çox kim meyl edir? Şübhəsiz ki, kişilər. Niyə? Çünki yeniliyə uyğunlaşmaqda kişilər psixoloji olaraq biraz gec adaptasiya olandılar. Yəni, siz bugün ailənizlə gəzməyə çıxanda siz demirsiniz ki, dayan bir şəkil çəkək, sonra biz keçəcəyik, oturacağıq. Bunu kim edəcək? Bunu şübhəsiz ki, xanım edəcək. Səhv edir, düz edir, bu başqa bir söhbət. Lap düz edir, yaxşı edir, yaxşı xatirələri qeyd edir. Nə psix görür ki, sabah baxır və müsbət emosiyalar özündə yaradır. Bunun kimi digər məqamlar var ki, yəni bu proseslər baş verir. Dünənə qədər biz tutaq ki, biz bu tendensiyanı izləməyə çalışırıq. Mən illərdir bu işin içindəyəm. Tutaq ki, əgər 20 il bundan əvvəl, əgər bir qız nişanlı olurdusa, o nişan qayıdırdısa, o qızın təkrar ailə qurmağı nə idi? Problem idi. Düzdür mü? Bugün bu haqda söhbət gedir cəmiyyətdə. Xeyr, gedmir. Niyə? Artıq o keçmişdə qaldı. Elə məsələlər var ki, o təkamillə baş verir, o inqilabla baş vermir. Mən düşünürəm ki, biz şübhəsiz ənənələr üzərindən müasirliyi qorumalıyıq. Ənənələr üzərindən biz bu
müasirliyin təməlini formalaşdırmalıyıq. Və bizim ənənələr də imkan verir ki, biz müasir ailə modelini formalaşdıraq. Yəni Azərbaycan cəmiyyətində kişi hər zaman xanımına qiymət verib, kişi hər zaman xanımına dəyər verib. Yəni bu tezis kimi də bunu götürmək olar. O ki, qaldı müasir dövrün tələbi, o bunun üzərindən gedir. Və sualınızdakı biraz düşünürəm ki, hər kəsin buna öz cavabı olacaq. Biraz biz necə psixologiyadan kənara çıxır. Elnur bəy, icazənizlə ikinci sual da verim. Məncə, siz yetəncə ətraflı izah elədiniz öz mövqeyinizi. Gürşad xanım əlini qaldırmışdı. İcazənizlə mikrofonunuzu yandırmağa təklif verim. Salam. Salam Elnur bəy, axşamınız xeyir. Əvvəla çox sağ olun, çox gözəl məlumatlara görə, çox böyük ətraflı izaha görə. Həm də ayrıca təşəkkürümü sizə bildirmək istəyirəm. Çünki mənə psixologiyanı sevdirən şəxsən siz olmuşsunuz. Mən sizin çıxışlarınızdan bəli, mən psixologiyanı hədsiz dərəcədə, yəni marağım uşaqlıqdan olub, liseydə bizdə psixologiya dərsi keçirdilər. Amma sizin çıxışlarınızı izləyə-izləyə mən bu sahəni hədsiz dərəcədə sevməyə başladım. Və çox xoşuma gəldi, belə özümdə güc tapmırdım. Açığı, yəni həmişə ailə tərəfindən dəstək görmədiyim üçün bu sahədə. Mən 42 yaşında qərar verdim. Hal-hazırda 42 yaşım var. Rəsmi, yəni psixologiya universitetinə qəbul olunub, bunu rəsmi sənədə əldə eləyib bu sahədə fəaliyyət göstərmək. Yəni bu qərarı bu yaşda verdim. Və mən artıq başlamışam təlimlərə, rəsmiləşdirməmişdən qabaq təlimlərə başlamışam ki, təcrübəni, yəni yaşın çox olduğuna görə təcrübəni artıq yavaş-yavaş toparlayım. Və geri durmaq fikrim yoxdur bu sahədə. Məmuniyyətlə də bu fəaliyyəti göstərib, sizlərlə həmkar olmaq fikrim var. Bu arzuma da çatacağım, buna əminəm. İnşallah. Təbrik edirəm. Belə qərarlı xanımlar ancaq alqışlamaq lazımdır. Çox sağ olun, təşəkkürlər. Olur olsun sizə. Çox sağ olun. Bir də sualım nədən ibarət idi? Bayaq siz dediniz ki, çarpaz münasibətlər, yəni evlatlar arasında olan çarpaz münasibətlərdən dediniz. Əgər valideynlərin arasında münasibət pozulubsa, sadəcə çarpaz münasibətlərə görə ailə dayanırsa, burada evlatlar travma almır mı? Şübhəsiz alır. Məsələ burasındadır ki, siz ailə münasibətlərində ambivalent münasibət də var. Yəni, bütün mübahisəli ailələr boşanmağa gedmir. Yəni, Azərbaycanda elə ailələr var ki, ayda bir dəfə dalaşmasalar, onlar üzlərini pis hiss edirlər. Ancaq onlar heç ağılların ucundan da keçirmirlər ki, getsinlər, boşansınlar. Ailədə transakt oyun bu formadadır. Və elə də ailələr var ki, kiçik bir konfliktdən boşanmaya gedir. Məsələ burasındadır ki, siz bəzən burada qeyd olunur, misal üçün mübahisələr, əlbəttə şiddət varsa, burada uşaq psixoloji travma alır. Boşanmağa tərəflər qərar verirlər. O qərarı biz vermirik. Biz psixoloq da heç bir zaman deyə bilməz ki, gedib ailə boşansın. O psixoloqun səlahiyyətində olan məsələ deyil. Əgər onlar dalaşmaqdan məmnundularsa, girib dalaşsınlar. Məmnun deyilsə, müraciət edirsə, biz o dalaşmanın qarşısını almaq üçün, orada o prosesləri tənzimləmək üçün biz o mütəxəssis dəstəyini göstəririk. Çarpaz münasibətlərdə uşaq əziyyət də çəkə bilər, çəkməyə də bilər. O bağlıdır münasibətlərin özünə. Yəni, İndi belə götürək də, bütün konfliktli ailələr boşanmır. Yəni, bugün boşanmağa müraciət edən ailə var ki, həyat yoldaşı bir dəfə belə xanıma əl qaldırmıyor. Xanım da siz nəyə görə boşanır? Deyir ki, mən onu həyat yoldaşı kimi görə bilmirəm. O çox yaxşı dostum. O həyat yoldaşım deyil də. Yəni, budur psixoloji məqam. O demək deyil ki, boşanan bütün ailələrdə şiddət var. Xeyr, orada başqa incə məqamlar var, başqa kiçik məqamlar var. Yox, çox üzr istəyirəm. Mənim öz ailəm, mən öz ailəmdən ayrılmışam. Yəni, heç bir, deyim ki, ailədə xəyanət ya başqa bir şey olmayıb.
ailədə ayrılmağımın səbəbi məsuliyyətsizdir. Yəni heç bir şiddət, heç bir söz şiddəti yox idi. Sadəcə məsuliyyətsizliyə görə ayrılmışam və bu qərarı bir gün içində verdim. Peşman da deyiləm. Evladlarımı o vəziyyətdə yaşatmamaq üçün, o məsuliyyətsizliyi yəni göstərməmək üçün qərarı verdim və qərarımda da peşman deyiləm. Açıq günüm bu gündə. Siz bir günə qərar vermişsiniz, ancaq proses özü illərlə davam edib ki, bir gün illərlə davam eləmişdir proses oldu. Bəli. Ha, bir şey de deyim ki, Gürşad xanım, həmişə yani kişiler demezdi məsuliyyətsiz, kişiler öz işlərinə qarşı məsuliyyətlidirlər. Amma məişətdə məsuliyyətsizdirlər de biraz belə götürək de. Bir o qədər də könüllü iştirak eləmirlər bu prosesdə. Yani evi ev edən xanımdır. Mən sizə bunu da deyim. Çünki tarixən belə qoyulubdur. Yəni, bu qadının fitrətidir. Əlbəttə, qadın deyir, görür ki, bundan bağlı bir nəticə yoxdur. Xanım da ürəyində qırılır. Xanım da ürəyində narahat olur. Şübhəsiz ki, yəni, kişilər bu cür mesajlara qarşı çox diqqətli olmalıdırlar. Çox diqqətli olmalıdırlar. Çarpaz münasibətdə də qeyd etdiyim kimi, o baxır ailənin yanaşmasına, yəni ailənin özünün qərarına bağlı bir şeydir. Yəni, bizə o vaxtı müraciət edirlər ki, onlar o münasibətdə məmnun deyirlər. Məmnun deyil və götürüb müraciət edir, biz də kömək edirik. Onda artıq, yoxsa biz hər bir ailəyə durub tövsiyə verə bilmərik. Sizə uğurlar arzu edirəm. Çox sağ olun, Gülşad xanım. Minnətdaram. Sağ olun. İcazənizlə bir dənə də izləyicilərimiz var. Bir dənə də mikrofonu yandıraq. Dilara xanım. Dilara xanım, buyurun, sualınızı verə bilərsiniz. Hər ikinizi də salamlayıram. Çox sağ olun. Kənan bəy, sizə çox təşəkkür edirəm. Çoxdandan Elnur bəylə belə ünsiyyət qurmaq sanki bir arzu kimi idi. Şükür Allaha, o da yerinə yetdi. Deməli, mənim arzu dəftərimdə bir dənə plus əmələ gəldi. Elnur bəyə də təşəkkür edirəm. Çox sağ olun. Dəyərli vaxtınızı bizə ayırmışsınız. Narınç xanımla bizə vaxt ayırmışsınız. Yəni, altı bazar adətən ailələrə daha çox zaman ayırmaq istəyirlər işdən. Mən bir sualım var. Siz bir psixoloq kimi necə düşünürsünüz? Yəni, belə deyim də, yeni qurulan ailələr böyüklərlə bir yerdə yaşayanda mı daha güclü olurlar? Yoxsa tək mi bir müddət yaşayanda daha güclü olurlar? Çox təşəkkür edirəm Dilarə xanım sualınıza görə. Yəni, burada bu baxır ailənin, ailə modelinə. Biz nə görürük? Tutaq ki, ailədir, yeni ailə qurublar. Bunlar ata, ana və bir də yeni qurulan ailələr bir evdə qalırlar, hər şey yaxşıdır. Bu ailələr öz evlərinə köçürlər, təzə evə köçürlər. Bir müddətdən sonra problem yaranır. Burada tutaq ki, ailə iç-içə olanda, yəni qaynana, qaynata ilə qalanda bəzən oğlan məsuliyyəti onların üzərinə ötürür. Ötürdüyünə görə də məsuliyyət yükü az olur. Və yaxud, misal üçün, orada münasibətləri tənzimləmək bəzən çətinlik yaradır. Tutaq ki, burada gəlin həyat yoldaşı da var, öz anası da var. Yəni, bu baxır münasibətlərin tərkibinə. Bugün Azərbaycan reallığında qurulan ailələrin bir 60% heç kəsə sir deyil ki, ailə qurandan sonra ayrı qalırlar. Ancaq orada da problemlər yaşanır. Yəni, siz boşanmanın statistikasına baxsaq, böyük bir qismi ayrıca qalırlar. Nə qaynana ilə qalırlar, nə qaynata ilə qalırlar. Ancaq onların müdaxilə resursları çoxdur. İllah deyil ki, bir evdə yaşasınlar. Bir telefon zəngi kifayət edir. O ailədə münasibətlərin tənzimlənməsinə. Burada əsas məsələ nədir? Burada əsas məsələ
tərəflərin bir-birinə olan münasibətidir. Yəni burada yəni loru dildə desək belə deyək də münasibət nə qədər yaxşı olarsa dayanıqlılıq da o qədər çox olacaq. Dayanıqlılıq da o qədər yüksək olacaq. Yəni bu məqamı mən düşünürəm ki, diqqətə almaq lazımdır. O ki qaldı, yəni bir yerdə qalmaq, ayrı qalmaq bu artıq tərəflərə bağlıdır. Bugün gəlin var ki, qaynana ilə çox yaxşı münasibəti var, çox gözəl bir münasibəti var. Özü təklif edir ki, elə bir yerdə də qalaq. Eləsi də var münasibət pisdir. Bu ailədən ailəyə dəyişir. Burada qeyd etdiyim kimi bir mənalı qərar vermək biraz çətindir. Əsas diqqət edəcəyimiz məqam tərəflərin bir-birini tamamlamasıdır. Əgər tərəflər bir-birini tamamlayırsa, tərəf bir-birini anlayırsa, ora olunacaq hər hansı bir müdaxiləyə qarşı dayanıqlı olacaq. O bu müdaxilə də bilsiz nə olur? Tutaq ki, o müdaxilə illa deyil ki, o sözü deyir ki, o ailə dağılsın. Yox. O bəzən xoş niyyətlə də deyir, ancaq başqa bir məna verir. Ya ailəyə bağlı. Çünki mən praktikada görmüşəm, bir yerdə yaşayanda qaynana, qaynata ilə problemləri yoxdur. Ayrı evə köçdülər, problemlər çıxdı. Niyə? Oğlan bu evlə ata-anasının evi arasında qalıb. Bilmir, ora getsin, ora gedəndə xanım incir, burada da qalanda ana incir. Dünən bir yerdə idilər, onu da görə bilirdi, bunu da görə bilirdi. Və bunun kimi, yəni prosesin içində incəliklər çoxdur. Onu prosesdə təhlil eləmək lazımdır. Çox sağ olasınız. Elnur bəy, əlavə suallara vaxtınız var mı? Bir neçə sual. Var, var, var. Sadəcə burada Aynur xanım yazıb ki, xanıma yüklənirsiniz. Biz xanımlara yüklənmirik. Niyə belə düşünürsünüz Aynur xanım? Siz kommentlərə çox diqqətinizi yayılmasın. Kommentlər çox olacaq, izləyicilərimiz çox olduğuna görə. Yox, niyə ki? Hər kəs fikir bildirmək belə deyək də. Aydın məsələ, amma suallar çox ola bilər. O kommentlərdə müxtəlif suallar verirlər deyən. Bizim məsələ nədən ibarətdir? Gəlin, biz dediklərimizi kontekstdən çıxarmayaq. Məsələ burasındadır ki, söhbət xanımlara yüklənməkdən gedmir, əzizlərim. Niyə xanımlara yüklənirik? Estağfurullah. Mən xanımlara heç bir zaman yüklənmərəm. Yüklənərdimsə, durub ailəmdə bunu həyata keçərdim. Sadəcə ailənin məsuliyyətləri var. Hər kəs öz məsuliyyətini yerinə yetirməlidir. Söhbət huzurlu bir ailəlikdən gedir. Söhbət normal bir ailə. Hər kəs ailə qurur xoşbaxt olmaq üçün. Heç kim ailə qurmur ki, boşansın və yaxud problem yaşansın. Xeyr, belə bir şey yoxdur. Biz məsuliyyət hər iki tərəf üçündür. Burada yüklənməkdən söhbət getmir. Söhbət bizim Azərbaycanın genofondundan gedir. Söhbət Azərbaycanın ailəsindən, ailə modelindən gedir. Bugün bizim üçün prioritet olan, şəxsən mənim üçün prioritet olan tamam başqa bir məqamlardır. Yəni, bunu da nəzərə alaq. Ona görə də çox xahiş edirəm. Biraz hər birimiz bir-birimizə qarşı anlayışlı olaq. Sual verən dostlarımızdan xahiş edirəm ki, baxın, dünənlər sual vermək istəyənlər çox idi, deyəm, belə qərara gəldi ki, əl işarəsini qaldıranlara siyahı ilə orada görünür. Siyahıda birinci olanlara birinci sual verir, sonra digərlərini keçirik. Buna görə suallarınız varsa, əlinizi qaldıra bilərsiniz. Eyni adamlar olmasın deyən, ona görə təkrar sual verənləri nəzər almayacaq. Deməli, Elnur bəy, nə qədər vaxtımız var təqribən belə deyək? Sizin... Mən hələ ki, sizin sərəncamınızdayım. Onsuz da heç yerə getməmişəm, oturmuşam. İndi baxın, ailə dəvət edəsə. Narınç xanım tələb edəsə, ayşərəm, işarə edəyim. Biz artıq yekunlaşdıraq. Ona görə sizə olan suallar çox olacaq, yəqin ki, böyük ehtimalla hamının suallarını bir də qeyd edəyim ki, bizim izləyicilər arasında bizim spikerlərin səhifələri var və Elnur bəyin səhifəsi yetərincə dolğun səhifədir, orada yetərincə çoxlu paylaşımlar olur, psixologiya mövzusundan bağlı olur əksəriyyəti və orada növbəti tədbirlərdən bağlı, kitabların elanı ilə bağlı, yeni
mükafatlarla bağlı, tədbirlərlə bağlı bütün ən tez məlumatı Elnur bəyin şəxsi səhifəsindən ala biləcəksiniz. Ona görə unutmayın ki, belə deyək, o sualları elə həminki istiqamətdə də, gələcəkdə də yönləndirə bilərsiniz. İndi hal-hazırda yalnız bir neçə insanın suallarını cavablandıra biləcək, təəssüf ki, ona görə növbəti sualı dəvət edirəm. Deməli, Zümrüd xanım əlini qaldırmışdı. Zümrüd xanım, mikrofonunuz açıqdır artıq. Buyurun. Zümrüd xanım, buyurun, sualınızı verin, mikrofonunuzu aça bilərsiniz. Axır olsun, Kənan müəllim, Elnur bəy, İsmailovdan. Bu forum müəllimizə xüsusi təşəkkür edirəm. Həqiqətən də çox böyük ehtiyacımız var idi. Yəni, mən məktəb psixoloqu olaraq çalışıyorum. İşimizin əsas hissələrindən biri də məktəbin risk qrupu işimizdir. Yəni, mən həmişə yəni, bir düt, bir belə deyək də daha dəqiq alınmır o risk qruplarının belə deyək tərtibi, o siyahı şəkilində bizdə bulunur. İndi Elnur bəyə sualım belədir. Yəni, biz normal ailələrdən olan uşaqları, zərərli verdiyi olan ailələrdən gələn uşaqları, sonra həşət zorakılığında yaşayan uşaqları, sonra belə deyək, yəni bu belə deyək, bu səbəblər olan olan ailələrdən gələn uşaqları sözsüz olaraq risk qrupu olaraq qəbul etməliyik mənalı şəkildə, yoxsa burada da nəzər yetirəcəyimiz, yəni xırdıcə məqamlar var. Çox sağ olun Zümrüd xanım. Sizlər böyük işlər görürsünüz məktəb psixoloqları olaraq. Doğrudan sizin görevlər çoxdur. Bunu məktəb psixoloqu işləyənlər bilir ki, nə boyda məsuliyyət var üzərinizdə, nəzərə almaq lazımdır ki, 500 min nəfərlik məktəbdə bir məktəb psixoloqu həm problemli ailələrdən gələn uşaqla məşğul olmalıdır, həm məktəbdə baş verən psixoloji problemlərlə məşğul olmalıdır. Məktəb psixoloqunun işi çoxdur. Bizdə hal-hazırda da institutda məktəb psixoloqları ilə bağlı intensiv təlimlər gedir. Bilmirəm, siz onlara qoşulursunuz ya yox. Məqsəd də daha çox bilgilənməkdir. Zümrüd xanım, sualınızı cavab olaraq... Çalışdığım qədər yəni çox. Yox, qoşu olan orada, çünki mütəmadi bizdə təlimlər davam edir. Gələn ilə inşallah ki, daha böyük işlər var. Orada məsələ nə cürdür? Yəni, burada əlaqəli şəkildə işləməkdən gedir. Yəni, tək məktəb psixoloqu yox. Burada sosial işçilər mütləq şəkildə işə cəlb olunmalıdır. Fikrim çatdırmı? Məktəb psixoloqu məktəbdə təhsil alana psixoloji xidməti göstərir. Ancaq onun böyüdüyü ailə, o ailəyə isə məktəb psixoloqu yox. Əlaqədar qurumların nümayəndələri, belə deyək də, o dəstəyi göstərməlidirlər. Fikrim çatdım, yəni məktəb psixoloqu məktəbin içində psixoloji xidməti həyata keçirir. Məktəbdən kənarda artıq o məktəb psixoloqunun səlahiyyətində olan məsələ deyil. Onun üçün ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsi var, onun üçün sosial xidmət agentliyinin nümayəndəlikləri və s. qurumlar var ki, onlar o prosesdə aktiv iştirak eləməlidirlər. Ümumiyyətlə, yəni, sonra hansı ki psixoloji yardım haqqında qanunda bunlar hamısı əhatə olunub. Kim çatdım? Yəni bu proses əlaqəli şəkildə həyata keçirilməlidir. Sizdə də misal üçün məktəbdə əgər problemli uşaq varsa və onun problemli ailəsi varsa, siz yalnız o ailəni məktəbə qeydiyyata al
bağlansın. Deyək ki, o uşaqda davranış pozuntusu problem yaradırsa, onu mütləq şəkildə aktlaşdırın. Yəni, mən... keçmişə qayıtmaq istəmirəm, problem yaranmışdı. O aktlaşdırılmalıdır. Sabah o uşaq bir problem yaratsa, sabah nəsə ortaya çıxsa, məktəb psixoloğun, belə deyək də, yönəlirlər oradakı məktəb psixoloğu hara baxır. Bəli, aktlaşdır buyurdu ki, mən danışmışam, lazımı tövsiyəni də vermişəm. Gerisi onların üzərindədir. Yəni, bəzən bu cür proseslərdə haqlı-haqsız məktəb psixoloqlarının üzərinə düşürlər. Yəni, məktəb psixoloqu nə etməlidir? Məktəb təhsildə, daha doğrusu, 2021-ci ildə ümumtəhsil müəssisələrində psixoloji xidmətin təşkili qaydaları Nazirlər Kabinet tərəfindən təsdiq olundu. Orada 4 mərhələ var. Psixoloji maariflənmə, psixoloji profilaktika, psixoloji diagnostika, bir də psixoloji konsultasiya. Məktəb psixoloqu daha çox psixoloji maarifləməni, psixoprofilaktik işə daha çox diqqət ayırmalıdır. Bir də psixoloji diagnostika, psixoloji konsultasiyaya. Bunlar görülsə, konsultasiya az yer qalacaq. Yoxsa biz konsultasiyanın özünə yönəlsək, tutaq ki, təhsil müəssisəsində 500 uşaq var. Bir məktəb psixoloqu nə edəcək 500 uşağına? Neçə dəfə görüşə bilər onlarla? Yəni, məktəb psixoloqu daha çox psixoloji maariflənmə, daha çox psixoloji profilaktik iş və eyni zamanda diagnostika işinin həyata keçirilməsində daha çox üstünlük verməlidir. Orada indi sizin dediyiniz sualla da bağlı, əgər problem ailədənsə, ailəni məktəbə dəvət edə bilərsiniz. Gəlib-gəlməmək o ailəyə bağlı bir şeydir. Çox sağ olun. Deyəsən, sual verən şəxs artıq az Cümrüqüm oradadır. Bir də Şahin bəyin sualını səsləndirim icazənizlə. Tarso sual vermək istəyir. Şahin bəy, buyurun, sualınızı verə bilərsiniz. Axşamınız xeyir. Elnur bəy, mənim sizə sualım belədir. Daha praktik olaraq, əgər ailə problemi varsa, xanım və bəy eyni psixoloqa müraciət eləməlidir, yoxsa fərqli psixoloqa müraciət eləməlidir və bunda daha effektli hansı olar? Yəni, xanımın bir psixoloq, bəy bir psixoloq və yaxud ikisi eyni psixoloqa getsə, daha çox hansı effektiv ola bilər? Təşəkkür edirəm. Mən təşəkkür edirəm, Şahin müəllim. Məncə, bir psixoloqa getmək daha məqsədə uyğun olardı. Nəinki, hər biri ayrı-ayrı psixoloqa müraciət etməyə. Çünki hər psixoloqun özünün yanaşması var. Əgər hərə bir psixoloqa gedirsə, yaxşı bunlar harda ortaq məxrəcə gələrlər? Onda iki psixoloq, iki nəfər də oturmalıdır o ailəyə. Təzdən, belə deyək də, bir yekun qərara gəlmək lazımdır. Şübhəsiz bir psixoloq, hər ikisi bir psixoloqa gedməlidir. Ancaq Azərbaycan reallığında görürük ki, psixoloq seçimində bəzən xanımla bəyin fikri üst-üstə düşmür. Bu tək mənim fikrim deyil, ümumiyyətlə ailə psixologiyasında da qeyd olunur ki, tərəflərdən bir psixoloq məşğul olmalıdır, iki psixoloq yox. Əgər orada uşaq varsa, tutaq ki, ailə psixoloqu uşaq psixologiyası haqqında yetəri qədər, belə deyək də, hazırlıqlı deyilsə və uşaqda ağır psixoloji problemdirsə, davranış, ünsiyyət pozuntusu varsa, uşaq psixoloqu uşaqla işləyə bilər. Ailə ilə isə söhbət ailə başçılarından şübhəsiz ki, bir mütəxəssis işləməlidir. Orada bir psixoloqla, o zaman-zaman olur, burada yazırlar eyni psixoloqa ayrı seanslar. Tamamilə elədir, Nigar xanım. Sadəcə belə bir şey var da, psixoloq, ta ki, bir-iki seansdan bir tərəfləri bir yerdə də qəbul etməlidir. Və onu da nəzərə alın. Ayrı-ayrılıqda görüşür, arada bir yerdə onları qəbul edir. Belə, başqa sual? Təşəkkür edirəm.
Başka kimin sualı vardı? Başka sual var mı? Yoksa sorular bitti. Tamam, Enur Merlin. Ben bir sual vermek istedim. Buyurun. Evvelce teşekkür ederim. Bir de güzel, uğurlu forum hayatı çizdiğiniz için. Ben de psikoloji terapistiyim. Dördüncü kurs terapistiyim. İnşallah. Tebrik ederim. Güzel, çok sağ olun. Mən belə bir sual vermək istəyirəm. Bilmiyorum, bu mövzuyla nə qədər əlaqəli olacaq. Ailə münasibətlərində temperament məsələsi nə qədər ailə daxili münasibətlərə təsir edir? Məsələn, mən belə eşitmişəm ki, məsələn, iki xolerik həyat yoldaşlarla ailə daxili münasibətlərində hər zaman problem yaranır. Bu nə dərəcədə doğrudur? Yəni, bir mənalı şəkildəmi bu belə? Baş verir, yoxsa... Bunu bir mənalı şəkildə Səfər xan, belə bir şey yoxdur. Bizdə misal ki, biz ailə psixologiyasında temperament yox, belə yanaşırlar da məsələ. Tutaq ki, bir ailədə iki uşaq var, biri böyükdür, biri kiçikdir. Böyük uşağınla kiçik uşağın psixologiyası eyni deyil. Yəni, orada temperamentdən çox o ailə modeli də rol oynayır. Yəni, belə deyək də, bunu ailə psixologiyasında izahatı necə verilir? Tutaq ki, bir evin böyük oğlu ilə başqa bir evin kiçik qızı ailə qurursa, onlar bir-birindən çox yaxşı anlaşa bilərlər. Biri evin böyük uşağıdır, oğlan, qız evin kiçik uşağıdır. Və onların qurduqları ailədə münasibət də bir-birini tutacaq. Hərçənd qız evin böyük uşağı, oğlan başqa bir evin kiçik uşağı olsa, daha çox qız oğlanı idarə edəcək. Əgər bunlar ikisi də ailənin böyük uşağıdırsa, tutaq ki, oğlan da evin böyük uşağıdır, qız da evin böyük uşağıdır. Bunların münasibətində problem yarana bilər. Çünki ikisi də böyük uşağıdır, ikisi də öyrəşib nəyə? İdarə etməyə. Yaxşı. Bizdə bir söz var, sən ağa, mən ağa, inəkləri kim sağa? Bu da deyir, bu da deyir, yaxşı, kim görəcək? Orada problem, ikisi də kiçik uşaq olsa, orada da bir problem yaranır. Məsələ nədir? Belə olan təqdirdə, demək olarmı ki, onlar ailə qurmasınlar? Xeyr, elə bir şey yoxdur. Məsələ oradadır ki, bu cür proseslərdə niyə deyirik evlənmədən öncə psixologa müraciət edin? Onlar bir-birini daha yaxşı tanımaq üçün. Onlar bir-birinin psixoloji portreti ilə bağlı məlumatda olurlar, bir-birini yaxşı başa düşürlər və bir-birindən yaxşı ünsiyyətdə olurlar. Söhbət, ailə qurmamaqdan gedmir. Söhbət tərəflərin bir-birini yaxşı tanımaqından gedir. Mən evin böyük uşağıyam. Mən öyrəşmişəm indiyə qədər, nə bilim, mən nə demişəm, o biri qardaşım, bacım onu edib. Mən bu yanaşmada olan adamım. Təsəvvür edin ki, mənim xanımım da böyük uşaqdır. O da deyir, mən də deyirim. Sonda nə olur? Dalaşma bular. Burada bir sual yazırlar, ortancıl uşaq ailə psixologiyasında qeyd olunur. Ortancıl uşaq İngiliz bayrağıdır. Külək hara əsirsə, o da ora əsir. Niyə? Çünki ortancıl özündən böyüyünü görəndə belədir, özündən kiçiyini görəndə belədir. O ailə quranda oğlan evin böyük uşağıdırsa, ona da tabi olur, kiçik uşağıdırsa, ona da tabi olur. Yəni, ümumiyyətlə, ailə psixologiyasında ən uğurlu seçim kimi ortancıl uşaq götürülür. İstər oğlan olsun, istər qız olsun. Deyir, bunlar bütün situasiyaya tez adapta olurlar. Tək uşaq, orada onun
belə deyək də, problemlər fərqli istiqamətdə ola bilər. Tam ailə ola bilər, natamam ailə ola bilər, problemli ailə ola bilər. Uşağın ola bilər uşaqlıqda hansısa bir səhətində problem olsun. Ona prosesdə baxmaq lazımdır. Yəni o sualı verəndə də siz məni düzgün başa düşün. O prosesdə, yəni mən durub necə mən konkret söz deyim. Onu prosesdə baxmaq lazımdır. Belə Səfura xanım, sizə uğurlar arzu edirəm. Nailiyyətlər arzu edirəm. Başqa? Əminəm ki, indi bir çox insanlar sevinç hissi duydu. Ona görə ki, orta uşaq olanlar artıq hiss edirdim təbəssümlərindən ki, çox sevinirdilər ki, artıq orta uşaq olmağına biz daha uğurluyuq. Baxmayaraq ki, yanamam, sizə bir sir verim də. Amma sevinç hissini duydular. Bəli. Mən sizə bir sir verim də. Bizdə Narınç xanım evin ortancılı uşağıdır. Mən də sizə bir sir deyim. Mən də bizim evdə evin ortancılı uşağıyam. Mən Samirə xanımı təbrik edirəm. Ona görə sizin də ani məqamda bir çox insanları xoşbəxt etdiniz. Birinə bu ifadə deməklə. Hərdən deyilir, o söz var ki, insanı xoşbəxt edir. Söz var ki, insanı bədbəxt edir. Ya da deyir, söz var öldürür, söz var dirildir. Bu o sözlərdən biriydi. Hal-hazırda bir çox insanları birinci kəlmə söz deməklə onları sevindirdi. Özlərini daha uğurlu hiss elədilər. İndi keçim icazənizlə növbəti suallara. Nigar xanım Məhərrəmova sual əlini qaldırıbdır, çoxdan da gözləyir növbəsini. Bilmirəm, hal-hazırda qoşula bilərsiniz. Nigar xanım, mikrofonunuzu yandırın. Bəli, axşamınız xeyir olsun, Nur bəy, Kənan bəy. Çox təşəkkür edirəm bu forma görə. Mən bir neçə sualım var idi sizə, zəhmət olmasa sizinlə gəl vaxtınız varsa cavab. Bir neçə eləməyin, burada gözləyənlər də var. Bilirəm, yox, sadə suallardır ona görə. Fərqinə, deyin. Yaxşı, necə istəsəz. Misal üçün, evli çütüklərdə belədir ki, bir tərəf misal üçün biraz müasir düşüncələdir, bir tərəf isə sırf Azərbaycan mentalitetinə uyğundur. Yəni, bir tərəf belə deyim, qadağa qoymaq, icazə, nə bilim, misal deyirsə, ev edən xanımdır. Burada, yəni, belə deyim, bunun içərisində çox bir şey var. Uşağa baxmaq, ev yığışdırmaq, ailə məsuliyyəti və s. də. Yəni, bu tipə nə deyə bilərsiniz? Ümumiyyətlə, ideal olmasa da, ideala yaxın ailə tipi sizcə necə olur? Təşəkkür edirəm Nigar xanım sual üçün. Birinci növbədə anlayış göstərmək. Yəni, burada anlayışın göstərilməsi vacibdir. Əgər xanım işləyirsə, çanda ondan yemək tələb edim, uşağa baxmaq tələb edim, yəni bu sizcə nə dərəcədə doğru bir şeydir, nə dərəcədə real bir şeydir. Burada tərəflərin bir-birinə anlayış göstərməsindən söhbət gedir və biraz da nəzərə alaq ki, zaman dəyişir. Bugün, misal üçün, uşaqlara baxmaq üçün dayələr də var, sonra baxçalar da var. Yəni, bugün etiraf edək ki, ailə modeli 10 il bundan əvvəlki ailə modeli deyil. Və mən düşünürəm ki, 10 il sonra da tamamilə başqa cür olacaq və münasibətlər də tamamilə tərəflər arasında başqa cür tənzimlənəcək. Yəni, bu proses mən niyə bizim söhbətimizin əvvəlində qeyd elədim ki, ailə psixologiyası keçən əsrin 50-ci illərində Amerika Birləşmiş Ştatlarında yaranıb. İndi bizdə ailə psixologiyası aktualdır və burada bir çox məqamlar var ki, siz ailə psixologiyası ilə bağlı kitablara baxsanız, konkret ailə psixologiyasının tarixi ilə bağlı, yəni bir çox ölkələr bu mərhələni keçiblər. Eləcə də Azərbaycanda da mən düşünürəm ki, yaxın bir 5-10 ildə ailə tərəflər arasında münasibət başqa bir formada tənzimlənəcək. Anlayış göstərmək. Bugün uşağa baxan atalar da var. Niyə yoxdur ki? İndi hamı deyil, az bir kesim olsa da var. Bugün evdə yemək bişirməkdə xanımına kömək edən bizdə kişilər də var. Və heç kim buna pis də baxmır. Yəni, buna mənfi də yanaşmır. Belə bir hallar. Hə, çoxdur? Yox, çox deyil, azdır. Yaxşı qarşılanır? Xeyr, yaxşı qarşılanmır. Ancaq 10 il bundan qabaq daha pis qarşılayırdılar.
indi artık yavaş yavaş normallaşır. Biz siz esas dinamikaya fikir verin. Hiçbir şey etalette değil. Bu bir proses, bu tekamülle gelir. Bu belə deyək də inqilabi prosesdir. Təkamillə gedir. Mən təsadüfi deyil, bayaq da vurmağı çətin olurdu. Nəticədə o vaxtı nə edirdilər? Artıq nişanlı olanda məcburdur ki, ailə qursun. Çünki o fikirləşirdi ki, sabah mənim ailə qurmağım problem olacaq. Bugün bu cəmiyyətdə problemdir, yox problemdir. Və yaxud tutaq ki, ailə qurdu, alınmadı, boşandılar. İkinci dəfə ailə qurmaq problemdir. Xeyr, problem deyil əzizim. Qabaq problem idi. Bu nəyin nəticəsindədir? O təkamüldür, o proses gedir, o dayanmıraq. Fikrim çatdı mı? Artıq bir çox məsələlər sistem özü-özünü tənzimləyir. Bizə lazımdır bu dayanıqlılığı formalaşdırmaq, psixoloji immuniteti formalaşdırmaq ki, bir qisim ailələr var ki, bugün demək olar ki, səbəbsiz yerə ayrılır. Mən buna örnək kimi verə bilərəm ki, ailədir. 3 il bundan əvvəl boşanmışdı, bugün təzdən bir yerə gəliblər. 5 il bundan əvvəl boşanan ailə var Azərbaycanda, Akşam saatlerinde bir balaca internet yasının sürəti zayıflır. Ona göre Elnur Bey de nəzər alıb ki, evden koşulur hal-hazırda istirahat günü olduğuna göre. Deyirsən, biraz donmalar var. Ona göre özür sayın. Aziz dostlar, düşünürüm ki, bizim belə gedişatla Elnur Bey deyirsən, xətti qırıldı. Deyirsən, xətti yoktu artık. Yox, buradadır. Elnur Bey, sizdə hal-hazırda mikrofon sönülüdür. Deyəsən, internetin sürəti dayandı. Bəzən seminarlarda belə texniki qüsurlar da olur, ona görə özür sayın. Elnur Bey xəttə deyil hal-hazırda. İcazənizlə mən video yazını müvəqqəti dayandım. Mən də sual yekunlaşdıraq da. Bəli, bəli. Sonuncu sual yekun sualdır. Ona görə hörmətli izləyicilər, kim daha öncə sual verməyibdi? Davudova Zərnişan xanım, indiyə kimi heç bir sual verməmişdi. Yəni, birinci dəfə deyəsən, əlini qaldırıb, ona görə ona da söz verək və bununla bugünkü seminarımızı yekunlaşdıraq. Akşam saatlarında da yeni suallarınız olsa şəxsi səhifəsinə direktə yazarsınız. Ya Elnur Bey özü şəxsən ya da köməkçiləri sizə düzgün istiqamətə yönləndirər. Buyurun Zərnişan xanım. Salam, hər vaxtınız xeyir. Hər birinizi salamlayıram. Mənim sualım biraz ümumi olacaq. Demək ki, sualım belədir ki, əvvəllər insanın hər dediyinə hə demişəm. Məsələn, öz fikrim olub, yenə də başqalarının fikri olanda demişəm ki, onların fikri daha doğrudur. Və bunda, bu proses məndə biraz qəzəb əmələ gətirib və başlamışam bütün insanların dediklərinə yox demək. Məsələn, bunu eləyə bilərsən, yox eləyə bilmərəm, vaxtım yoxdur. Bu sadəcə insanlara qarşı deyil, öz istəklərimə qarşı da yox deməyə başlamışam və bu proses də mənim həyatımda pasivlik yaradır. Yəni, bunu necə aradan qaldıra bilərəm? Salam, belə. Bu biraz, Zərnişan xanım, təşəkkür suala görə. Biraz belə mən düşünürəm ki,
fərdi bir yanaşma tələb edir. Bu qrup daxilində buna aydınlıq gətirmək gərək soruşaq ki, bu haçan sizdə yaranıb, nədən sonra baş verdi, necə oldu baş verdi, bizi düzgün başa düşün. Bu biraz fərdi deyilə bu sualı versəz daha yaxşı olardı, nəinki qrup içində. Kənan bir de özür istəyirəm, Zənişinə xanım. Sualınız ailə terapiyasına, ailə konsultasiyasına tam aid deyil deyən, ona görə istəyərdim ki, sırf bu mövzuyla bağlı sonuncu sual olan insan sualını versin. Arzu xanım gördüyümü görə əlini qaldırıbdır. Sonuncu sualı Arzu xanım mikrofonunuzu yandıra bilərsiniz, zəhmət olmasa. Sualınızı verin. Axşamınız xeyir, salamlayıram hamınızı. Mənim sualım bundan ibarətdir ki, bir ailədə əgər xəyanət varsa və qarşı tərəf boşanmaq istəyirsə, digər tərəf amma qəbullanmır, boşanmaq istəmir. Yəni, nə etmək olar ki, onu da razılaşdırıb, yəni bunu qəbullandırmaq lazımdır ki, yəni xəyanət varsa, yəni bu ailə çox getməyəcək, yəni bunun axırı boşanmadır. Yəni, sualım bundan ibarət idi. Arzu xanım, sizə də təşəkkür edirik sualı üçün. Bilsiniz, burada konkret bir metod yoxdur, konkret bir üsul yoxdur ki, biz deyək ki, siz bunu deyin, o razılaşa. Yox, burada bilsiniz, bu xəyanət həmişə olub. Bəşəriyyət yaranandan var, bugün də var. Sadəcə qabaq bu qədər qabarıq deyildi, bu qədər aktual deyildi. Yəni, bugün biz texnoloji əsrində yaşayırıq, informasiya əsrində yaşayırıq. Bəli, heç kimə sir deyil ki, bugün boşanmaların böyük bir qismi, boşanma səbəbi, məhz mobil telefonlar, nə bilim, belə şeylər olur. Əgər belə bir hal varsa, bu tərəflər arasında şübhəsiz ki, böyük bir emosional boşluq yaradır. Buna deyirlər, emosional qırılma yaradır. Yəni, tərəflər bir evdə iki yad insan kimi yaşayırlar. Xüsusən xəyanət prosesini həm kişi, həm qadın bunları çox ağır keçirirlər və ağır bir psixoloji travmadır. Mən düşünürəm ki, belə hallarda yaxşı olardı ki, tərəflər bir psixoloqa müraciət eləsinlər, psixoloji dəstək alsınlar və o dəstək prosesində bunlar qərar verə bilərlər. Bu daha məqsədə uyğun olardı, nəinki, tək indi tərəfdir də, biri deyir boşanaq, o biri deyir ki, yox, bizi yalnız ölüm ayıra bilər, biz heç zaman ayrıla bilmərik. Nə biləyim, təhdid edir, şantaj edir. Belə hallarda mən düşünürəm ki, ən yaxşısı bir ailə psixoloqunun seanslarına qatılmaqdır. Bir ailə psixoloqunun dəstəyini almaq. Ondan sonra ola bilər ki, tərəflər bir fərqli bir baxış bucağından məsələyə yanaşsınlar. Yəni, belə bir halda ola bilər. Baxın, kim gəldi? Bura. Ailənin bir üzvü də var imiş, biz xəbərimiz yox idi. Bayağım durub pəncərədə mənə baxır, axır ki, çıxdı, gəldi. Bayaq kameramda bu körlanmışdı, keçdi. Nərin. Yaxşı, gəlirəm. Əziz dostlar, hörmətli izləyicilər, mən düşünürəm ki, daha çox istirahat vaxtından almayaq. Məncə bu axırıncı sual idi, belə səsləndirmişdik. Ərin nüsyan edir artıq. Hər birinizə iştirak etdiyinizə görə, suallarınızı verdiyinizə görə təşəkkür edirik və Elnur bəyə də xüsusi dərin minnətdarımızı bildiririk ki, bu çox vacib hər bir psixoloq üçün, hər bir psixologiya marağı olan insan üçün. Həmçin, hər bir Azərbaycan üçün ailə mövzusu bizim üçün müqəddəsdir. Ona görə bu mövzu ilə bağlı öz tövbələrinizi, öz örnəklərinizi verdiyinizə görə minnətdarınızı bir də bildiririk. Çox sağ olun hər şeyə görə. Mən də təşəkkür edirəm. Çox sağ olasınız. Uğurlar hər birinizə.
Sağ olun. Sağ olun.